NATO'ya üzv ölkələrin müdafiə nazirləri Ukraynaya dəstək və digər regional məsələləri müzakirə etmək üçün Oslo'da görüş keçiriblər. Danışıqlar Ukrayna qüvvələrinin Rusiyanın döyüş xəttlərini yarmaqda ləng irəliləyiş əldə etməyə davam etdiyi bir vaxtda baş tutub. NATO Hərbi Komitəsinin sədri Admiral Rob Bauer bildirib ki, son dərəcə təhlükəli əraziyə görə yavaş da olsa irəliləyiş əldə edilir. Bauer itiraf edib ki, hərbi silah istehsalı ilə bağlı gərginlik qiymətləri artırır və ölkələrin əlində olan sursat eləcə də digər ehtiyatların miqdarı azaldılır. Nəticədə Ukraynaya gedən məbləğlər tarazlıqda deyil. O, hökumətləri problemi həll etmək üçün daha gərgin müzakirələrə çağırıb. Biz Ukraynalıların azadlıq və suverenlik naminə haqlı iddialarına dəstək olmaq üçün əlimizdən gələni edirik. Hər gün Ukrayna silahlı qüvvələri döyüş meydanında möhkəmlənir. Hər bir uğur qələbiyə bir addım daha yaxındır. Təəssüf ki, Rusiya rəhbərliyi həm öz əhalisini, həm də Ukrayna xalqını mənasız əzablara tab gətirməkdən daha çox razı olsa da, Ukrayna onlardan üstün olacaq və biz onlara hər addımda kömək edəcəyik.